Mənim bir kitabım var. Vətən kitabım. Həyat kitabım. Tarix və mədəniyyət kitabım. Mən bu kitabı dönə-dönə oxuyuram və oxuyacağam. Həmin kitabının 2020-ci il 8 Noyabr səhifəsində qızıl hərflərlə zəfər sözünü yazdı mənim ordu. Azərbaycan əsgəri beynəlxalq hüquq normalarını əsas tutaraq 44 günlük vətən müharibəsində qələbə qazandı. Tarixdir hər daşın, qəhanın başı. Tarixlə bağlıdır insan yurduna. Yoxsa bir xalqın tarix yaddaşı vətən də adətən torpaqdır ona. Tarix həmişə böyük şəxsiyyətlərin, böyük əməllərin həqiqət işığında irəli hərəkət edir, dəyişir, məzmun qazanır. Dünyanın tarix kitabında Azərbaycan səhifələrinə qızıl hərflərlə yazılan bir ad var. Heydər Əliyev. Heydər Əliyev o qədər çox şahxəli bir insandır ki, İnsan bilmir bu dəha şəxsiyyətin hansı əməlindən, hansı keyfiyyətindən danışsın ki, digərləri kölgədə qalmasın. Lakin mən bu gün düşmən üzərində şanlı qələbəni qazanan ordumuzun quruçusu olan liderindən danışacağam. O ordunun ki, 90-cı ilin əvvəllərində xarib bülbülün pərəm-pərəm düşmüş əsəflərini topladı. Yenidən Azərbaycana qaytardı. Və o liderdən ki, o zəriflərlə şətirə yığacaq igid, şücaətli vətən övladlarını bir idi ətrafında birləşdirildi. Heydər Əliyev sadə, zəhməşək Azərbaycan ailəsini dünyaya göz açmış, halal çörəklə böyümüş bir insandır. Namus, mehribanət, elmə, irfana bağlılıq onu ömür boyu tərk etməmişdir. Hələ Gəncə yaşarında ölkəyə layiqli bir rəfət olmaq üçün çox çalışır. Hər tərəfli biliklərə yiyələnmirdi. Universitetin memarlıq fakültəsində oxuyurdu. Memar olub ölkəmizin gələcəyə tərifəsi olan binaların Müzeylərin layihələrlə hazırlanacaqdı. Lakin II Dünya müharibəsi bu keçişatı dəyişdi. Yox. Heydər Əliyev memar oldu. Dünya memarlığının ən gözəl incilərindən olan Azərbaycanı və bu dövlətin əsas dayaq nöqtəsi olan ordunu qurdu. Əlbəttə. Hər böyük bir abidənin iç təməl daşı olur. İlk dəfə 1918-ci ildə Şərqdə ilk cümhuriyyət olan Azərbaycan Demokratik Respublikası quruldu. Bu ə, xalq cəmiyyətinin əsas əməllərindən biri də milli ordumuzun yaradılması oldu. Əlahi tərəfi hərbi qorpusun Azərbaycan ordusu adlandırılması ilə Azərbaycan ordusunun əsası qoyuldu. Lakin Azərbaycan xalq cəmiyyətinin ömrü çox uzun çəkmədi. Milli ordumuzun yaradılması prosesi dayandı. Vulkan yatdı. Və yenidən olovlanmaq üçün közlərin ocağının qığılcımlarını yenidən alovlandıracaq Vətən oğlunun yolunu gözləməyə başladı hakim 1969-cu ilə qədər. Həmin il Azərbaycanın rəhbərliyinə gələn Heydər Əliyevin müstəsna xidmətlərindən biri də Milli ordunun yaradılması prosesi, Azərbaycanın milli zabit kadrlarının hazırlanması prosesi oldu. Məhz onun təşəbbüsü ilə Cəmişət Naçivan skolu adı hərbi lisey yaradıldı. Və Azərbaycanın milli zabit kadrlarının yaradılması uğrunda ilk toxumlar səpildi. Bu toxumların bir çınaq ağacı kimi böyüyərək vətənimizi qoruyacağını İllər öncedən öz layihəsindən düzmüşdəbədi prezident. Sonralar Ulu Öndər Heydər Əliyev deyirdi. Biz Cəmşiq Naçvanskı adına hərbi lisey yaradarkən bu nəzərə dəyilik idi. Bu gələcəyə, Azərbaycanın gələcəyinə bir bağış idi. Biz bu addımlar atarkən düşünürük ki, bir gün Azərbaycan xalqı müstəqil olacaq. Öz azadlığına qovuşacaq. Müstəqil Azərbaycan dövləti yaranacaq. Yarandı da. Məhz bu günlər üçün mən bu liseyi yaratdım yaşatdım və böyüttüm. Bilirsiniz, sizə səmimi deyirəm. Bu lise mənim üçün bir övlad kimidir. Mən ona öz övladım kimi baxıram. Və nə qədər yaşayıramsa, ona bax, bu cür baxmağa davam edəcəyəm. İstər cəmiyyətin açhvanskada hərbi lisenin yaradılması, istərsə də Sovet dövründə Azərbaycanlı gənclərin hərbi şərb edilməsinin hansı tarixə əhmiyyətli mərc olduğu 20-ci əsrin sonlarında əyani şəkildə aydın oldu. 1991-ci ilin sonlarında SSR-nin dağılması ilə Azərbaycan Respublikası müstəqil oldu. Öz müstəqilliyini bərpə etdi. Və keçmiş hələ sovet Azərbaycan silahlı qüvvələrinin yardılması haqqında qərar qəbilət olsa da, bu elə ilk günlərdən ciddi qüsurlarla üzləşdi. Və ordumuzun yaradılması sadəcə kağız üzərində qaldı. Bu azmış kimi ölkədəki hərzməzlik, özbaşnalıq dövlətimizi qaranlığa doğru sürüşdürürdü bəzi siyasi qüvvələr də təsirlər olsun ki, ölkəmizin qanallığına doğru gedən yolunu qısaltmağa çalışırdılar. Belə bir şəraitdə Azərbaycan xalqı öz daxili liderinin başa gəlməsinə ehtiyacı duydu. Heydərliyə başa gəldi. Azərbaycan Respublikasının rəhbərliyi ilə onun keşdi. təşəbbüsü ilə 1994-cü il 12 may tarixində sülh imzalandı. Bu sülhlə ordumuzun yazılması prosesi daha da sürətləndi. Azərbaycanlı əsgərlərin maddi-texniki təmiratın yaxşılaşdırılmasına, döyüş həzminin yüksəldilməsinə başlanıldı. Altın baş ölümdən çalıbşan şirin mənim. Ölümsüzüm, ölməzim, əbədi dirin mənim. Güc ocaqları yandıran ocağım, prim mənim. Allah özü təkdir. Baxma meydanda tək sənsən. Sən qalib gələcəksən. Bəli. Heydər Əliyev xalqın ifan istəmənlərə qarşı meydanda tək başlan mübarizə aparırdı. Lakin onu sevən xalq onun arxasına birləşdi. Arxası xalq olan isa küləyə yerə gəlməz. Heydər Əliyev deyirdi: Mən bayatda üç şey arxalanmışam. Yaradanıma, zəhmətimə və xalqıma. Bəli, bu üç məfhum da bir-birini tamamladı. Heydər Əliyevin təşəbbüsü ilə ordumuz yarandı. Lakin təbiətin öz qanunları, öz axarı var. Heydər Əliyev də ömrünün vəfa etməyəcəyini çox yaxşı bilirdi. Bu nəcərdi memar olduğu Azərbaycan ordusunun əmin əllərdə olduğunu əmr olmaq istəyirdi. Və bu cumanında da yanılmadı. Mayaqın işini sönməyə qoymayan laiqli varis İlham Əliyev ata vəsiyyətini yerinə yetirərək 44 günlük vətən mübarizəsində qələbə qazandı və əzəli torpaqlarımızı əsl sahiblərinə qaytardı. Azərbaycan əsgərlərinin şəhadatlı mübarizəsi nəticəsində dünyanın hərbi xənalarına yeni səhifələr yazıldı. Özündə şərq mədəniyyətini Və qəlibən ilminli birləşən Azərbaycan ordusu dünyanın ən güclü ordulara cərgəsini əldə edir. Mən sağlam təməllər üzərində boy atan, bərkiyən, yeniləşən və təkmilləşən ordumuzla fəxr edirəm. Bu orduya layiq olmaq, Heydər Əliyevin əsasını qoyduğu ordunun bir nəfəri olmaq mənə qürur verir və mən bunun məsuliyyətini aydın şəkildə başa düşürəm. Nə qədər ki Azərbaycan var, mən də varam deyir dəbədə prezident Mənim ürəyimdən bu sözlər keçir. Əbədi prezidentim, nə qədər şərəatlığın Azərbaycan Respublikası, Azərbaycan ordusu var. Sən də bədə yaşayacaqsan. Dahi Heydər Əliyev rəhsə. Azərbaycan ordusunun atdığı hər addımlarda, düşmənə vurduğu hər zərbələrdə və ən əsası da ordumuzun, əsgərlərimizin döyüş əzmində və vətənnəsqindədədir.